Salam kanalı için efirinde ben Lamiya Şerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə ve dünyada baş veren en son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı ve videoların daha çox insana çatması için beğeni paylaşmağı unutmayın. Azərbaycan ordusunun şəhid olan müddətdən artıq xidmət edən hərbi qulluqçusu Araz Səmədağıoğlu Cəfərovun nəşi doğulduğu Cəlabat rayonunun Qarazəncir kəndinə gətirilib. Şəhidlə yaşadığı evdə vida mərasimi keçirilib. Mərasimdə şəhidin ailə üzvləri, yaxınları, Cəlabat rayon icra hakimiyyətinin rəsmiləri, rayon ictimaiyyəti və kənd sakinləri iştirak ediblər. Daha sonra şəhid doğulduğu Qarazəncir kənd qəbristanlığında dəfn edilib. Onun tabutuna bükülmüş üç rəngli Azərbaycan bayrağı şəhidin yaxınlarına təqdim edilib. Allah rəhmət eləsin. Müdafiə Nazirliyi Laçın rayonunun Qarı Qışlaq kəndindən video görüntülər yayıb. Həmin görüntüləri sizə təqdim edirik. Prezident İlham Əliyev Azərbaycan Respublikasında Zəfər gününün təsis edilməsi haqda sərəncam imzalayıb. Dekabrın 2-sində verilən sərəncamda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 82-ci bəndini rəhbər tutaraq xalqımızın qüdrətinin və milli qürurumuzun təntənəsinə çevrilən, dövlətimizin nüfuzu və gələcək inkişafı baxımından müstəsna əhəmiyyət kəsb edən bu misilsiz qələbənin əbədləşdirilməsi məqsədi ilə qərarı alıram. Hər il noyabrın 10-u Azərbaycan Respublikasında Zəfər günü kimi təntənəli şəkildə qeyd edilsin. Prezident eyni zamanda Azərbaycan Respublikasında Anım gününün təsis edilməsi haqda sərəncam imzalayıb. Sərəncam əsasən hər il sentyabrın 27-si Azərbaycan Respublikasında Anım günü kimi qeyd ediləcək. Xatırladaq ki, Ermənistanın Azərbaycana qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan xalqı işğal altındakı torpaqlarımız azad edilməsi məqsədilə vətən müharibəsinə başlayıb və bu müharibə Azərbaycanın qalibiyyəti ilə yekunlaşıb. Bəli, artıq hər il 10 noyabr zəfər günü kimi qeyd ediləcək. Bu zəfər isə bizə şanlı ordumuz qazandırdı. Azərbaycan əskərinin canı, qanı bahasına 30 ildir həsrət qaldığımız torpaqlarımıza qovuşdu. Bu zəfər kiminin canını, kiminin isə əzasını aldı əlindən. Kimisi iki evladını eyni gündə vətənə qurban verdi, kimisi də iki gözünü. Bəs onların bu qiymətsiz fədakarlığı qiymətləndirildi mi? Bəli, qiymətləndirildi. Özü də gülünc formada. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Babək Hüseynov bildirdi ki, şəhid ailələrinə 300 manat ödəniləcək. Müharibə səbəbindən əlilliyi olan şəxslər üçün təqaüdlərin məbləği isə 1, 2 və 3-cü dərəcəyə uyğun olaraq 250, 230 və 210 manat olacaq. Dünənə kimi əlini ayağını öpdüyümüz, könüllü sürətdə gözümüzü vermək istədiyimiz qazilərimiz necə belə dəyərdən düşdü? Ay ana, artıq sənin oğlum mənəm, dərdin, dərdim, sevincin, sevincimdir, əlinin həsası, belinin dirəyi olacam dediyiniz şəhid analarından nə tez imtina etdiniz? Hörmətli Babək Hüseynov, şəhid ailələrinə, qazilərinə dolanışıq üçün biçdiyiniz, ödəmək istədiyiniz məbləğ nə qədər ədalətlidir? O məbləğ qazilərimizin heç dərman pulu belə eləmir. Verilmiş qərara tək mən yox, bütün ölkə vətəndaşları etiraz edir. Biz, bizə namusumuzu, qeyrətimizi, uğurumuzu, qürurumuzu qaytaran igidlərimizin borcunu heç vaxt qaytara bilmərik. Ən azından onların güzaranının yaxşılaşdırılması üçün nələrsə etməliyik. Burada isə əsas öhdəlik Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin üzərinə düşür. Vətəndaşlar Nazirliyə təklif ediblər ki, şəhid ailələri üçün 800 manat, qazilər üçün isə 1, 2 və 3-cü dərəcəyə uyğun olaraq 600, 550 və 500 manat müəyyən edilsin. Əslində,
bu məbləğ də azdır. 30 ildir məğlub xalq damğasını Azərbaycan xalqının alnından silən Azərbaycan əskəri üçün olduqca azdır. Müdafiə Nazirliyi vətəndaşlara müraciət edib. Nazirlikdən verilən məlumata görə bir qrup hərbi qulluqçunun səfərbərlik üzrə hərbi xidmətdən təxlis edilməsi haqda Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 1 dekabr tarixli sərəncamının icrasının sürətləndirilməsi məqsədi ilə Müdafiə Nazirliyi vətəndaşlara müvafiq sənədləşməni aşağıdakı qaydada həyata keçirməyi tövsiyə edir. Səfərbərlikdən təxlis edilmə ilə əlaqədar hərbi qulluqçuların aşağıdakı göstərilən kateqoriyalara aid olmasını təsdiq edən sənədlərin Azərbaycan ordusunun müvafiq hərbi hissələrinə deyil, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yerli idarə, şöbə və bölmələrinə təqdim olunması xahiş olunur. 3 və daha çox uşağı olan, himayəsində 1-ci dərəcə əlilliyi müəyyən edilmiş şəxs olan, himayəsində yetkinlik yaşına çatmayan bacı və ya qardaşı olan, ailənin tək övladı olan, ataları və ya qardaşları döyüş əməliyyatları, habelə hərbi xidmət üzrə vəzifələrin icrası zamanı həlak olmuş və ya vəfat etmiş, döyüş əməliyyatları zamanı yaralanmış habelə hərbi həkim komissiyaları tərəfindən dinç dövrdə hərbi xidmətə yararsız, müharibə dövründə məhdud yararlı sayılan, yaxın qohumları Ermənistan Respublikasının hərbi təxribatları və Azərbaycan Respublikasının ərazilərini ateşə tutması nəticəsində həlak olmuş, mülkiyyət və təşkilati hüquqi formasından asılı olmayaraq dövlət qeydiyyatına alınmış, fəaliyyətinə xüsusi razılıq verilmiş və akkreditasiya olunmuş təhsil müəssisələrində, eləcə də onların filiallarında, Azərbaycan Milli Elmlər Akademiyasında və Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2010-cu il 14 dekabr tarixli 235 nömrəli qərarı ilə təsdiq edilmiş doktoranturalar yaradılan Azərbaycan Respublikasının ali təhsil müəssisələrinin və elmi təşkilatlarının siyasında nəzərdə tutulmuş digər elmi təşkilatlarda, yəni təhsil alma formasında bakalavriyata, magistraturada, doktoranturada əsas tip təhsili və rezidenturada təhsil alan. 20 gün davam edən danışıqlardan sonra Rusiya və Türkiyə arasında nəhayət ki, razılıq əldə olunub. Tərəflərin Qarabağ sövdələşməsi barədə məlumat dünən mətbuata bəyan edilib. Türkiyə tərəfinin dünən yaydığı məlumatda bildirildi ki, Azərbaycana gələcək türk əsgərlərinin sayı da rus əsgərlərinin sayı qədər olacaq. Bugün isə Türkiyənin Müdafiə Naziri Hulusi Akar türk generallarının Qarabağda xidmət aparacağını bildirib. Stat: Qarabağda birgə müşahidə mərkəzinin tikintisi aparılır. Orada türk və rus generalları birgə çalışacaq. Türk zabitləri atəşkəsə nəzarət və monitoring missiyasını həyata keçirəcək. Qeyd edək ki, bir neçə gün öncə Türkiyə parlamenti Azərbaycana türk qoşunlarının göndərilməsi barədə qanun layihəsi qəbul edib. Ermənistan müxalifəti dekabrın 5-də paytaxt Yerevanın Azadlıq Meydanında Ümumrespublika mitingi keçirəcək. Bu barədə məlumatı Aysor yayıb. Məlumatda deyilir ki, aksiyada baş nazir Nikol Paşinyanın istefası tələb ediləcək. Ukraynada 2021-ci ilin yanvarının 16-sından etibarən xidmət sektoru ancaq Ukrayna dilində fəaliyyət göstərəcək. Müştəriyə başqa dildə xidmət göstərmək yalnız onun xahişi əsasında mümkün olacaq. Bu barədə dövlət dilinin müdafiəsi üzrə müvəkkil Taras Kremen danışıb. Yeni qanuna görə bütün mal tədarükçüləri və xidmət sektoru istehlakçılara Ukrayna dilində xidmət göstərməli və məlumat verməlidir. Müştərilərlə rusca danışmaq qadağan edilib. Supermarketlərdə, internet mağazalarda, kafelərdə, banklarda hard olmasına nəsil olmayaraq xidmət ancaq Ukrayna dilində aparılacaq. Ukrayna prezidenti Vladimir Zelenskinin mart ayında imzaladığı tam ümumi orta təhsil haqqı qanunla 2020-ci il sentyabrın 1-dən etibarən ölkədəki rus dilli məktəblər ləğv edilib. Rus dilli ailələrdən olan şagirdlər 5-ci sinifdən etibarən dərslərin ən azı 80%-ni Ukrayna dilində keçməlidirlər. Rus dilində təhsil proqramları ləğv edilib. Koronavirus səbəbindən karantin qaydaları sərtləşə bilər. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın brifingində Vəli Axundov adına Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutunun direktoru professor Aidil Allahverdiyev deyib. Onun sözlərinə görə sərt tədbirlər görülməsə, koronavirusa yoluxma sayı azalmayacaq. Buna görə də ən azı 2 həftəlik sərt tədbirlər görülməli, vəziyyət nəzarət altına alınmalıdır. Yoluxma sayı azaldığı təqdirdə yenidən yumşalmalara gedilə bilər. Professorun sözlərinə görə yoluxmaların
qarşısını almaq üçün birinci növbədə insanlar toplu halda bir məkanda toplaşmamalıdır. Adil Allahverdiyev virusun yeni olduğu üçün lazım olan dərmanların az olduğunu bildirib. Stat. Hələlik COVID-19-a qarşı spesifik dərman preparatı yoxdur. Ən qısa zamanda dünyanın müxtəlif laboratoriyalarında vaksin hazırlıqlarına başlandı. Hazırda 11 vaksin üzrə işlər gedir, amma dövrəyə buraxılan vaksin yoxdur. Vaksin olsa belə onların effektivliyi şübhə altındadır. Koronavirusa yoluxmuş şəxslərdə anticisimlər 4-5 ay olur və şəxs yenidən yoluxa bilir. Statın sonu. Direktor bildirib ki, koronavirusa yoluxmadan qorumaq üçün insanlar gigiyenik qaydalara riayət etməli, əks təqdirdə yaxın zamanda xəstəxanalarda yer qalmayacaq. Bu arada koronavirusa bugün 3942 yeni yoluxma faktı qeydə alınıb. 2265 nəfər isə müalicə olunaraq evə buraxılıb, 37 nəfər isə vəfat edib. Aktiv xəstə sayı 48912 nəfərdir. Nazirlər Kabinetinin koronavirus pandemiyasının ölkə iqtisadiyyatına mənfi təsirinin azaldılması üçün sahibkarlıq subyektlərinin kreditlərinə dövlət dəstəyinin verilməsi ilə bağlı bir sıra tədbirlər barədə qərarında dəyişiklik edib. Dəyişikliyə əsasən kreditlər 2020-ci il üzrə 90 milyon manat məbləğədək, 2021-ci il üzrə 210 milyon manat məbləğədək olmaqla ümumilikdə 300 milyon manat məbləğədək dövlət zəmanəti ilə təmin ediləcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.